Salam hörmətli izləyicilər, sizlərə yeni satışa çıxmış iki otağa düzəlmə mənzili çəkib təqdim edirəm. Mənzil Xırdalanda yerləşir, Xırdalanın mərkəzində, Xırdalan parkının yanında. Yeni satışa çıxıb tam yaşayışlı binada yerləşir. Bura mənzilin giriş qapısıdır. Mətbəx burada dəhlizdə yığılıb. Döşəməsi parketdir. Mətbəx mebeli və dəhlizdəki bu şkaf mənzildə qalacaq. Yaşayışlı mənzildir. 16 mərtəbə yeni tikilmiş binanın 6-cı mərtəbəsində yerləşir. Burada mənzilin sanitar qovşağı yerləşir. Gördüyünüz kimi bütün aksesuarlar qurulub. Bura mənzilin yataq otağıdır. Tam yaşayışlı binada yerləşir. Binada qaz, su, ışıq fasiləsizdir. 2 sürətli lifti var. Xırdalanın mərkəzində parkın yanında yerləşir. Artıq binaya qupca verilməyə başlanıb. Burada mənzilin qonaq otağı yerləşir. Geniş, işıqlı mənzildir. Xırdalanın tam mərkəzində yerləşir. Burada mənzilin açıq balkonu var. Qaz-sayğacı komistin burada qurulub. Döşəməsi parketdir. Təmirində keyfiyyətli materiallardan istifadə olunub. Mənzilin qiyməti şərh bölməsində qeyd ediləcək. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəz, qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz. Kanalımıza abunə olmağı unutmayın. Bugünlük bu qədər. Sağ olun.